baş nazir olmuş vaxt elədi, 80-ci illərdə, 90-ci illərdə olmuş adamlar həmişə prezident əsas tutan adamın devirməsində təvəllü olunmuşlar. Qəzirlik, Ayaz Mütəllon Qəzirovun devirməsində, Həsən Həsənov Ayaz Mütəllon devirməsində, Pəna Hüseyin Ökibəyin devirməsində, Suriyyə Kavusudu edənin yerini tutsun. Belə, demək, belə işlərə yol verilməyikə, Heydəliyev öz vaxtında da, sonradan oğla da tapışırdı ki, baş nazirdə seçən iri adam tutmalıdır ki, onun heç bir siyasi iddiası olmasın və heç bir siyasi iradəsi olmasın. Və təbii ki, Nolur Məmmədov öz biliyinə, lövqeyinə görə baş nazir olmağa layiq deyil. Onun iqtisadi bilikləri var, sosial sahədə bir hansı mövqeyi var. Amma o itaətkar İlham Əlinin ağzına baxan, onun sözü ilə, onun əliyin işarəsinə oturduğun adamdır. Ona görə onu qoyubar ki, bu vəzifədə prezident məsələsində heç bir təhlükə törəməz. Baxmayın ki, o indi böyük bir iqtisadi, ictimai, siyasi bir qüvvəyə malik bir qurumun başında olacaq, amma öz şəxsi xüsusiyyətlərinə görə o heç bir iddiası yoxdur. Ona görə bu Artur Əsadə qoca idi, yaşlı idi və xəstə idi. Ona görə saxlamışlar. Onu da qoyurlar, indi də olan Artur Məmmədovun yerinə qoyurlar. Ona görə ki, o